Hamıya salam değerli izleyiciler, hoş gördük hər birinizi. Bu günləri mən sizlərə YouTube-da videomun başlıq şəklini necə düzəldirəm, bunu sizlərə öyrədəcəm. Yəqin ki, YouTube kanalı olub və videolarının şəkillərini düzəldə bilməyən bir çox insanlar var, yəni izleyicilərim var. Bunlara özəl bu videonu mən sizlərlə bölüşəcəm və dəyərli izleyicilər, inanıram ki, hər biriniz üçün faydalı bir video olacaqdır və bir məlumat da nəzərinizə çatdırım ki, dəyərli izleyicilər, mənə dəstək olmaq üçün aşağıdan kanalıma abunə olmağı və videoya like atmağı unutmayın. Heç vaxt itirmədən keçək videoya və sizlərə Photoshop proqramı vasitəsilə videomun başlıq şəkli necə düzəldilir onu göstərim. Dəyərli izleyicilər, Photoshop proqramı vasitəsilə YouTube başlıq şəklini düzəltmək üçün Photoshop proqramına ilk öncə daxil olmalıyıq. Daxil olduqdan sonra yaranan new bölməsində create new eləyirik. Daha sonra 1280x720-yə seçirik ölçü və uzunluğunu. Resolution bölməsində isə 72 ayarlarını qeyd edirik. Daha sonra aşağıdakı ayarlara toxunmuruq və Create bölməsinə klik edib devam edirik. Gördüyünüz kimi belə bir səhifə açıldı. Həmçinin Ctrl-Alt düyməsinə basaraq və mouse-un kursorunu qabağa dala eləyərək belə yaxınlaşdırıb uzaqlaşdıra bilərik. Daha sonra biz nə eləməliyik? Dostlar, bunun üçün sizə Canva proqramını tövsiyə edəcəm. Deməli, Canva proqramına, daha doğrusu Canva'nın saytına daxil olub biz background şəkil seçməliyik. Canva.com-a daxil oluruq. Axtarış yerinə YouTube kapak YouTube video kapak axtarışa verib qarşımıza çıxan şablonlardan istifadə edəcək. Məsələn, belə bir kapak fotoğrafı var. Həmçinin buna klik etdikdən sonra aşağıda bizə kapak fotoğraflarını önərdi. Məsələn, burada maraqlı bir kapak fotoğrafı axtarıram. İndi biz baxaq, məsələn, burada hansı uyumlu ola bilər. Məsələn, bu yaxşıdır, düşünürəm ki. Bu yaxşıdır. Sonra bunu seçək. Seçim etdikdən sonra daha sonra bu şablonu özəlləşdir deyirik. Burada olan bu karakterin şəklini silirik. Daha sonra buradakı yazıları da silirik. Və bu şəkli İndir deyib yükləyirik kompüterimizə. Yüklədikdən sonra gördüyünüz kimi hazırdır. Daha sonra gəlirik papkamıza. Məndə download bölməsinə düşdü. Atıram bunu əsas ekrana. Əsas ekrana düşdükdən sonra artıq biz deməli bu şəklimizi atırıq Photoshop proqramına. Gördüyünüz kimi hazırdır. Həmçinin dostlar, bu yaratdığım şəkil elə bu videonun qapaq şəklidir. Həm ziyarət, həm ticarət. Hər ikisi bir yerdə. Gördüyünüz kimi, məndə belə bir şəkil var. Və bilməyən insanlar da bilsin ki, mən bu şəkilləri necə düzəldirəm. Baxın. Buradan sağ klik edib, flip horizontal deyib, belə çevirə də bilərik şəkilimizi. Və bunu mən bura qayd edirəm. Daha sonra sağa edirəm. Düşünürəm ki, bunu biraz da böyütsəm daha yaxşı olar. Ctrl-T-yə basıb, yuxarıda gördüyünüz zincir işarəsinə vurub, Ctrl-u sıxılı tutub, mouse-um sol klik eləyib, sağa çəkirəm. Daha sonra şəkilimizi aşağı eləyirik. Aha, məncə bu qədər bəsdir. Biraz sağa çəkə bilərik. Yaxşıdır, düşünürəm ki. Aha. Daha sonra burada quş işarəsinə klik edirik. F7 bölməsinə klik edib. F7, daha doğrusu klaviaturada F7 tuşuna klik edib. Daha sonra burada bu katmanımız seçili olmalıdır. Bu katman seçili olduqdan sonra nə edirik? Buradan 1, 2,
3, 4. Dördüncü bölmene klik ettik. Select subject dedik ve bir qədər gözlədirik. Üzr istəyirəm. Gördüyünüz kimi mənim burada xarakterim seçildi. Daha sonra F7-yə yenidən klik edirik. Və F7-yə klik etdikdən sonra Ctrl-J-yə basırıq. Ctrl-J-yə basdıqdan sonra gördüyünüz kimi burada katmanlar ayrıldı. Bu bizim öz xarakterimizin katmanıdır. İkinci isə arxa fonda olan divarın katmanıdır. Bu katmanı biz silirik. Burada zibil qabına klik etdikdən sonra artıq arxa fonumuz silindi. Daha sonra nə edirik? Üzümüzdə olan hər hansı bir qırışıqlıq, nə bilim, ola bilər ləkə olsun, xal olsun, hər hansı bir istəmədiyimiz bir belə deyək, obyektlər varsa onları silirik. Bunun üçün J-yə klik edirik. J-yə klik etdikdən sonra burada biz ölçüsünü, yəni size-ını seçə bilərik. Size-ını seçdikdən sonra daha sonra biz layer-imizi seçirik. Layer seçdikdən sonra artıq məsələn üzümdə olan bu xalı silirəm. Daha sonra burada ləkələr var məsələn, bunları da silirəm. Göz ayarı üzümdə olan artıq ləkələri silirəm ki, videomuzun qapaq şəkli qəşəng olsun. Məsələn, burnumun üzərində olan bu ləkələri silirəm. Məsələn, burada bəzi ləkələr var yanağımda. Daha sonra burada sağda görünən ləkələr. Aha. Burada başqa əlavə nə ləkələrimiz varsa onları da təmizləyirik. Bu qədər. Düşünürəm ki, yaxşıdır. Aha. Daha sonra F7-yə klik edirik. Şəkilimizin, xarakterimizin işıqlandırılmasını və doymamış rənglər və s. ayarları varsa onları edəcəyik. İndi bunu sizlərin gözünüzün önündə eləyəcəm və siz də görəcəksiniz. Baxın. Burada bu bölməyə klik edirik. Katman seçili ola ola. Brightness and Contrast var. Buna klik etdik. Brightness işıqdır. Gördüyünüz kimi işığı artırırıq. Azca 12 dəyərləri yaxşıdır. Contrast isə tüntülüyüdür. Baxın, biraz da tüntüləşdirdik. Daha sonra F7 deyirik. Sağ klik edirik katmanımızın üzərində. Daha doğrusu sağ klik etmirik. Burada FX işarəsinə klik edirik. Drop Shadow. Drop Shadow etdikdən sonra baxın. Videomuzda, yəni bu belə deyək, xarakterimizin bu katmanın bitdiyi hissədən, yəni qıraqlardan çizginin olmağını istəyiriksə buradan edirik. Düşünürəm ki, ağ rəng daha gözəldir. Buradan size-ni, ölçüsünü böyüdə bilərəm. Məncə göz ayarı bu yaxşıdır. Daha sonra burada yenə katmanımız seçili ola ola klik etdik bu bölməyə. Burada vibransa vururuq. Vibransa vurduqdan sonra vibrans belə deyək də tüntlüyünü artırır şəkilimizin, baxın. Belə solmuş vəziyyətdədir, burada rəngləndirir. Saturasyon isə doymamış rəngləri doyuzdurur. Saturasyon da bir dəyəri yaxşıdır. Şəkilimiz düşünürəm ki, əladır. Daha sonra biz burada videomuzun mövzusu nə ilə əlaqədardırsa da şəkil bölməsinə, baxın burada olan hissəyə videomuzun adı nə olacaqsa böyük hərflərlə təbii ki onu yazacağıq. Photoshopla biraz kənarlarını böyüdək. Photoshopla
Azerbaycan dilinə keçirdim klaviaturamı. Ən qısa. Yolla. Daha sonra aşağında böyledik. En kısa yoldan video başlık ya da belə də eləyə bilərik ki məsələn en kısa yolla sözünü silib məsələn Photoshop'la video başlık şəkli hazırlamaq. Hazırlamaq. Aha. Bunu biraz da böyütmək mümkünsə böyüdəcəyik. Çünki şəkilimiz nə qədər böyük olsa o qədər yaxşıdır. Bunu biz ağ rəngdə etsək düşünürəm ki daha yaxşı olar. Çünki fərqlənməlidir. Aşağıda yine yazı əlavə edə bilərik. Məsələn, on dəqiqə. On dəqiqə. Şəkil hazır. Hazırla. Məsələn, belə bir başlıq. Daha sonra bunun ölçüsünü bir balaca kiçildək. Bu çünki əsas əsas yazımız deyil. Aha. Bunun rəngini biz edə bilərik qırmızı məsələn. Çünki fərqlənməli olan bir yazı formasıdır. Baxın. Bu belə ortada olsa daha yaxşı olar. Aha. Gördüyünüz kimi dəyərli izləyicilər və bizim şəkilimiz hazırdır. Əlavə olaraq dostlar, deməli şəkilimizi qayd eləmək üçün, yəni save etmək üçün fayl bölməsinə daxil oluruq. Save as eləyirik. Save on your computer. Daha sonra Photoshop formatından keçirik biz PNG formatına. Bura şəkilimizin adı nə olacaqsa onu yazırıq. Məsələn, part photo 1. Buradan istədiyimiz bir papkanı və yaxud da yeri seçirik. Daha sonra save bölməsinə klik edib OK deyirik. Və budur. Artıq hazırdır. Buradan da çıxış edib no deyirik. Və şəkilimiz ana ekranımıza qeyd oldu. Və bir videonun sonuna gəldik çatdıq dəyərli izləyicilər. İnanıram ki, hər biriniz üçün faydalı bir video olmuşdur. Aşağıdan kanalıma abunə olmağı və videoya like atmağı unutmayın. Gələcək videolarda görüşənə dək özünüzə çox yaxşı baxın. Sağ olun, salamat qalın. Fearless.